Mənim üçün Paşinyanın Sünik səfərinin ən ilrənc epizodu axşam saatlarında icazəsiz şurnuqlu bir qadının evinə soxulması idi. Axaraz xəbər verir ki, bunu Ermənistanın keçmiş prezidenti Levon Terpetrasyan deyib. Ölkəmin baş nazirini daha alçaldıcı bir vəziyyətdə görmək istəməzdim, Terpetrasyan bildirib. Qeyd edək ki, Paşinyan aprelin 20-də gecə gözlənilmədən Zengizxor səfəri zamanı Şurnuq kəndində sakinlərin birinin evində gecələmək istəyib. Ev sahibəsi bildirib ki, baş naziri evinə buraxmaq istəməsə də, o və yanındakı nümayəndə heyəti evə daxil olublar.